İzzət gələn bizə baha dedi. Bizə baha dedi. Bahalaşıb, mallalar eləyib, Allah yerlərini. Təbriz vaxtı ilə saat 20:30-dur. Satıcılar öz məhsullarını piştaxtalarda satışa çıxarır. Qiymətlər Azərbaycana nisbətən bir neçə dəfə ucuz olsa da, alıcılar məhsulların bahalı olmasına narazıdır. Var sizdə? Bəh, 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 20 min tümək. Bu da ki, şaftali. Şaftalı deyirik, hə. Şaftali. O da ərik. Ki, bahada alamır o. Ərik. Qiymətlər bahadır yoxsa ucuzdur sizə? Bizdə gələn bizə bahadır. Bizə bahadır. Bahalaşıb, mallalar eləyib. Allah yerlərini. Səbir elə, səbir elə. İmam pulu. Adını qeyd etmək istəməyən satıcı isə qeyd edir ki, gecə saat 3-dən bazarda satış edir. Lakin alıcı qabiliyyəti onu qane etmir. Bildirir ki, insanlarda pul yoxdur. Bazarı saat neçədən açırsınız? Bazarı saat 3-də. Bəs alıcılıq qabiliyyəti nətərdir? Yəni, alver gedirmi? Yox, nə gedirmi? İranda heç bir şey yoxdur. Almırlar, para yoxdur, pullağı yoxdur alsınlar. Yazıq, hamısı yazıq olur. Bəs, məsələn, qiymətlər neçədir bu, məsələn, satdıqlarınız meyvələrin qiymətləri? Qiymətləri var, 10 mindən ta, yap əşası 10 mindir, o axırı də 40 min. Sən Bakıda qarpızın kilogramı 35-40 qəpikdir, təxminən sizin pulman gəlir çıxır 3500 tümənə. Xov. Burada neçədir? Qarpız 1000 tümən.